Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatmağı üçün bəyəni paylaşmağı unutmayın. Azərbaycanda ali məktəblərdə tədris ilinin müddəti uzadıldı. Azərbaycan ali məktəblərində tədris ilinin müddəti 15 gün uzadılıb. Bu barədə Təhsil Nazirinin müavini Firudun Qurbanov əmr imzalayıb. Əmrdə buraxılış kursları istisna olmaqla digər tələbələrin dərsləri martın 27-sində başlayacağı və mövcud akademik təqvimlə müəyyən edildiyi kimi mayın 30-una dək deyil, iyunun 15-nə dək davam etdirilməsi qeyd edilib. Azərbaycanda vəkillər kollegiyasının üzvünə cinayət işi açılıb. 13 saylı vəkil bürosunun vəkili Əkbərov Ruhid Rəşdoğlu külli miqdarda dələduzluqda ittiham olunub. Onun barəsində Cinayət Məcəlləsinin 178.3.2-ci dələduzluq və külli miqdarda ziyan vurma maddəsi ilə ittiham verilib. Cinayət işi üzrə 2 nəfər zərər çəkən şəxs qismində tanınıb. Vəkillər kollegiyasında isə həmin vəkilin kollegiyanın üzvü olmağına baxmayaraq fəaliyyətinin dayandırıldığı bildirilib. Belə ki, Ruhid Əkbərov barəsində aparılan ibtidai istintaq başa çatdırılıb və baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Qeyd edək ki, cinayət işi hakim Azər Paşayevin icraatına verilib. Milli Kitabxana koronavirus səbəbilə müvəqqət olaraq oxuculara xidmət göstərməyəcək. Azərbaycan Milli Kitabxanası koronavirus təhlükəsi ilə əlaqədar ölkədə həyata keçirilən tədbirlər çərçivəsində oxuculara xidməti martın 11-dən etibarən müvəqqəti dayandırıb. Bu barədə Milli Kitabxanada məlumat verilib. Məlumatda dəqiq vaxt göstərilməyib və kitabxananın qeyri-müəyyən vaxta qədər oxuculara xidmət göstərməyəcəyi qeyd olunub. Bununla yanaşı Milli Kitabxananın onlayn xidmətlərindən istifadə etmək mümkün olacaq. Milli Kitabxananın məlumatında kitabxananın əməkdaşlarının var qüvvəsi ilə çalışdığı oxuculara lazım olan resursları əldə etmək üçün Milli Kitabxananın onlayn xidmətlərinə yazmaqları xahiş edilib. Ölkədə fəaliyyət göstərən digər kitabxanalar da istifadəçilərin sorğularını ödəmək üçün Milli Kitabxananın onlayn xidmətlərinə müraciət edə biləcəyini vurğulayıb. Koronavirus səbəbiylə İçəri şəhərdə də keçirilməsi nəzərdə tutulan Novruz tədbirləri ləğv edildi. İçəri şəhər Dövlət Tarix Memarlıq Qoruğu İdarəsinin mətbuat xidmətindən verilən məlumatda İçəri şəhərdə keçirilməsi nəzərdə tutulan yaz festivalı da koronavirus səbəbilə ləğv edilib. Belə ki, idarədən verilən məlumatda koronavirusa qarşı ölkədə aparılan müvafiq profilaktik tədbirlərin gücləndirilməsi çərçivəsində Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargahın 10 mart 2020-ci il tarixli məlumatı və tövsiyələrinə əsasən İçəri şəhərdə 19-29 mart tarixlərində planlaşdırılan ənənəvi Novruz tədbirlərinin ləğv edildiyi qeyd olunub. Prezidentin sərəncamı ilə Şeyxin Kürəkənə Adış Sakitoğlu Məmmədov Çex Respublikasının səfiri təyin edilib. Prezidentin sərəncamı ilə Adış Sakitoğlu Məmmədov Çex Respublikasına səfir təyin edilib. O, 2013-2018-ci illərdə İsveç və Norveç krallıqlarında, eyni zamanda Finlandiya Respublikasında Azərbaycan fövqəladə və səlahiyyətli səfir vəzifəsində çalışıb. Qeyd edək ki, 17 dekabr 1968-ci ildə Cəlilabad rayonunun Seyid Bazar kəndində anadan olan Adış Məmmədov Qafqaz Müsəlmanları İdarəsinin sədri Allah Şükür Paşazadənin kürəkənidir. O, şeyxin böyük qızı Əmanət Paşazadənin həyatı ulaşdı. Dövlət Təhlükəsizliyi Xidmətinin Neftçalada həbs etdiyi məmur Vüqar Nağıyev barəsində olan məhkəmə qərarı ilə razılaşmayıb. Dövlət Təhlükəsizliyi Xidməti əməkdaşlarının keçirdiyi əməliyyat nəticəsində həbs olunan Neftçala rayon icra hakimiyyətinin memarlıq və tikinti şöbəsinin müdiri Vüqar Nağıyev barəsində olan məhkəmə qərarı ilə razılaşmayıb. Belə ki, Vüqar Nağıyev barəsində seçilmiş həbs qəti imkan tədbirinin ləğv edilməsi, həbsdən azad olunması ilə bağlı Bakı Apellyasiya Məhkəməsinə müraciət etdiyi bildirilib. Bakı Apellyasiya Məhkəməsindən verilən məlumata görə, hakim Rəşad Abdulovun sədrliyi ilə başdan qapalı iclasda Vüqar Nağıyevin apellyasiya şikayəti araşdırılıb və sonda qərar elan edilib. Qərara görə Vüqar Nağıyevin şikayəti təmin olunmayıb. Təqsirli bilinən şəxslər Cinayət Məcəlləsinin 311.3.2-ci təkrar rüşvət alma maddəsi ilə ittiham olunub. Hazırda cinayət işi üzrə bütün halların tam, hər tərəfli araşdırılmaqla təqsirli şəxslərin dairəsinin müəyyənləşdirilərək istintaqa cəlb olunması istiqamətində zəruri istintaq əməliyyat tədbirləri davam etdirildiyi bildirilib.
Bakıda İctimai Televiziyasının binasında xoşa gəlməz hadisə baş verib. Belə ki, televiziyanın əməkdaşı binanın 6-cı mərtəbəsindən yıxılıb. Bugün təxminən saat 12:40 radələrində İctimai Televiziya və Radio Yayınlar Şirkətinin eşitmə və danışma qüsurlu əməkdaşı Rasim Babayev qurumun inzibati binasının 6-cı mərtəbəsindən yerə yıxılıb. Şirkət əməkdaşları tərəfindən dərhal təcili tibbi yardım çağırılıb. Rasim Babayev xəstəxanaya aparılıb. Bir sayılı kliniki tibbi mərkəzin reanimasiya şöbəsinə yerləşdirilib. Vəziyyətinin isə ağır olduğu bildirilib. Verilən məlumatda hadisənin əməkdaşın birbaşa əmək funksiyalarını yerinə yetirən zaman yaşanmadığını və bununla bağlı aidiyyət orqanlara məlumat verildiyi qeyd edilib. Hadisənin intihar olduğu yaxud ehtiyatsızlıqdan baş verdiyi hələ ki məlum deyil. Faktla bağlı araşdırma aparılır. Feministlərin aksiyası zamanı qalmaqallı plakatı ilə gündəmə gələn feminist qız intihara cəhdinin səbəbkarlarının adını açıqlayıb. Feministlərin aksiyası zamanı qalmaqallı plakatı ilə gündəmə gələn feminist qız intihar cəhdinin səbəbkarlarının adını açıqlayıb. Özünü öldürmək dərəcəsinə çatdıranların Nurlan Libre, onun həyat yoldaşı Əsləlizadə və Qurban Məmmədli olduğunu bildirib. Aksiyaya öz istəyi ilə çıxdığını, o plakatı da öz istəyi ilə yazdığını və heç kimin təsir göstərmədiyini, intihar cəhdinin o aksiya və aksiyanın təşkilatçıları ilə yaxud da o şüarla heç bir əlaqəsi olmadığını da vurğulayıb. Qeyd edək ki, martın 10-da saat 05:42-də 24 yaşlı Aysel Ələkbərzadə tanışı Yusif İsayev ilə spirtli içki qəbul edib və kirayədə yaşadığı Yasamal rayonu ərazisindəki yüksək mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşən mənzildən intihar məqsədi ilə özünü atmışdı. Aysel Ələkbərzadə kəllə beyin və bir ayağının sınıq xəsarəti ilə kliniki tibbi mərkəzin reanimasiya şöbəsinə yerləşdirilmiş və hazırda vəziyyəti orta ağır olduğu və müalicəsi üçün zərli tədbirlər görüldüyü bildirilib. Faktla bağlı Yasamal rayon prokurorluğunda Cinayət Məcəlləsinin 125 özünü öldürmə həddinə çatdırma maddəsi ilə cinayət işi başlanıb. Bugünlük bu qədər. Daim yenilənən kanalımızı izləməyi unutmayın.